Hər kəsə salam, Zin TV kanalıma xoş gəldiniz. Blogger Nərmin bu dəfə mətbəxdən video paylaşıb, sözü gedən video görüntünü təqdim edirəm. Buyurun, izləyin. Bilirsiniz ki, indiyə qədər bu platformada heç birimizin sözünü yerə salmamışam. Xanımlardan söhbət gedir. Nə vaxt deyiblər, hər zamanda sən tərpənmə ya, yaxşı elə orada qal. Yaxşı ki, dədün yolun behin verməyib. Nəysə, bütün günü belə dalaşıram, bütün günü belə səbəşəm. Nəysə, qızlar, opşim, Instagram storiesinə indirim istəmişsiniz. Yaxşı, qoy siz deyən qiymət olsun. Amma xahiş edirəm, ciddi olanlar yazsın. Çox suallar verməyin, çünki cavablamağa vaxtım yoxdur. Sadəcə WhatsApp nömrəmizi bura qoyacam, onun üzərindən əlaqə saxlaya bilərsiniz.